İki dənə uşağım alacaqsa, uşağım orada xəsarət. Uşağın qıçına həmin adam yaba ilə xəsarət yetirib. Olmuşam 7 dəfə prezident administrasiyasında. Fuad Əliyev, Ələsgərovun qəbulunda olmuşam ki, deyib tapşırıq veriləcək. May ayının 24-də yenə Mirişov Ramin üstümə hücum çəkib. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Azər İbrahimov bildirir ki, o həm kəndlisi Ramin Mirişov tərəfindən təhqir edilərək döyüldüyünü və kənddə öz təsərrüfatı ilə məşğul olmağa sonuncunun ona mani olduğunu və hətta ona böhtan attığını deyir. O bildirir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də, bir il yarımdır ki, haqqını bərpa edə bilməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Cəlilabadın Şötili kənd sakini. Şikayətiniz nəyə bağlıdır? Şikayətimiz mənim həm kəndlimdir, qonşumdur, Mirişov Ramin Zülfqar oğlundandır. Mirişov Ramin Zülfqar oğlundan harsa 1 il 6 aydır şikayət eləmişəm ki, hansı ki, o bizə imkan vermir kətdə rahat yaşamağa. Rahat yaşamağa, yəni təsərrüfatla məşğul təsərrüfatımızı imkan vermir yaşamağa. Ona görə də müraciət eləmişəm. Gəliblər adiyyət orqanlardan, torpaq şöbəsindən gəliblər həmin mənim şikayətim əsasında görüblər ki, həqiqətən də bu qanunsuz bizə imkan vermir ki, yaşamağa. Amma yenə Mirişov Ramin həmin torpaqlardan əl çəkməyib, həmin torpaqların üstündə deməli keçən il iyundan başlamışam müraciət eləməyə. Müraciət eləmişəm, buna baxmayaraq bütün adiyyəti orqanlarda mənim məktublarım var. Hamısında bu məktublar ki, görürsünüz. Bu məktubları mən Azərbaycanda o adiyyatı qurum yoxdur ki, müraciət eləməmiş olam ki, buna bir tədbir görürsünüz. Bu insan, yəni insan demək olarsa, bizə imkan vermir. Hara gedirik, təhqir olunuq, xəsarət alınıq, uşaqlarım xəsarət alıb həmin Mirişov Ramin tərəfindən və şərlənmişik. Subutlarınız var da? Subutlarım da var. Bu məktubları 9 ay ki, aprel ayına qədər yazdım, heç bir tədbir görmədilər və gördüm ki, hansı ki, Mirişov Ramin haqqında heç bir tədbir görmədilər, sosial şəbəkələrə müraciət eləmişəm ki, bəlkə eşidələr mənim səsimi, eşidələr mənim ailə vəziyyətimi görələr. 4 dənə körpə uşağım var, qoca arvad, qoca kişi, mən bu kətdə yaşayıram, dolana bilmirəm, bir yerə çıxa bilmirəm. Deməli, Mirişov hamısı telefonda da çəkilişim var, telefonda da. Çəkilişlə subitəyim. Bax, 2 dənə bu diskdə hansı ki, üstümə gəlib ailəsi, mənə xəsarət yetirib, məhkəməm olub 4 dəfə məhkəməm olub. 4 dənə məhkəmənin üçündə Mirişov Raminə heç bir tədbir yönə bir dəfə 300 manat cərimə eləyir. Hansı ki, Mirişov Ramin orada məni üstümə hücum çəkir, ailəsi gəlir, mənə xəsarət yetirir. Diski təqdim eləmişəm Cəlilabad rayon məhkəməsinə ki, bu insana baxın, görün ki, bu necə bir insandır. 2 dənə uşağım alacaqsa, uşağım orada xəsarət alıb. Göndərmişəm, baba, bu diskin də birində göndərmişəm, baba, buradadır, həmin disk buradadır bu dəqiqə ki, onun öz ailəsi saxladıq o qadın ki, mənə deyir ki, səni şərriyəcəm. Və həmin Əmrəliyev İlxan 300 manat mən cərimə olunub, hansı ki, bu diskdə görünür ki, mən günahsızam da, təsərrüfatımı otarıram, gəlirlər məni örüşdə, uşaqlarımla bərabər təhqir eləyirlər. İlxan Əmrəliyev, hakimdir. Bir dəfə 300 manat cərimə olunub. Deməli, olmuşam 7 dəfə prezident administrasiyasında. Prezident administrasiyasında olmuşam Fuad Ələsgərovun qəbulunda olmuşam ki, deyib tapşırıq veriləcək və gəlmişəm. Gəlmişəm hansı ki, May ayının 24-də yenə Mirişov Ramin üstümə hücum çəkib, yaba öz ailəsi, qızı, bu dəfə ailəsi, özü, qızı, yaba ilə gəlib mənim uşağımı, həmin o uşağın qıçına xəsarət yetirib, yaba ilə, şəkildə bu daha nə, bu uşağın qıçına həmin adam yaba ilə xəsarət yetirib, əlindəki telefon. Bu telefonu, o hansı ki, niyə görə bu uşağı həmin o dağda gəldi, mən təhqir elədilər, üstümə hücum çəkdilər və bu telefonu bugünə saldılar. Çünki telefondan çəkilişim var idi və elə bildi ki, çəkiliş itirib. Ancaq hansı ki, mən o telefonu düzəltdirdim, diskə yazmışam, hamısı o pozulmayıb ki, orada kim, Mirişov Ramin gəlir bizi orada hansı ki, ona aid olmayan yerdə bizim üstümüzə hücum çəkir. Deməli, 4 dənə uşağımı 3-ü xəsarət alıb həmin şəxs tərəfindən bugünə qədər heç bir tədbir görülməyib. Bundan
bələdiyyənin, kənd sevitinin, təhsil şöbəsinin, məktəb direktoru, polis, prokuror, məhkəmə, icra hakimiyyəti hamısı bilir. Çünki mən 1 il 6 ayda yollardayım. 1 il 6 ayda getmədi, kim yer qalmayıb. Hamısı deyə bilər ki, bir tədbir görüləcək. Haqqı da tapa bilmişsiniz. Haqqı da hələ bu günə qədər tapa bilməmişəm. Deməli, bu bir yana. Deməli, bizim başımıza bu 1 il 6 ayda bu oyunu atır. Üstəgəl, mən şərlənmişəm. Şərlənmişəm. Hansı ki, mən 4 dəfə həmin adam tərəfindən xəsarət almışam, təhqir olmuşam, hamısında çəkilişim var, ondan sonra sübutlarım var. Mən şərlənmişəm. İndi məni, həmin adam mənə 221-in 3-ü ilə mənə iş açılıb. Mən elə savadım olmadığına görə, bütün adiyyat orqanları xəbərdar olduğuna görə, mən də dedim ki, bu adam haqqında bir tədbir görəcəklər. Deməli, avqustun 25-də mənə məktub gəldi ki, sizə cinayət işi açılıb. Və baxdım, gördüm ki, 221-in 3-ü. Mən də yenə deyirəm, elə savadım yoxdur, bilmirəm. Sonra baxdı, bu həmin o şeyə baxdılar ki, o praktikədə mənə göndərilən məktuba. Deyirlər, səni tutacaqlar. Deyir, mən nətər yan tutacaqlar. Mən kimlənsə savaşmamışam, kimsə üstünə hücum çəkməmişəm. Amma gedib həmin adam, nəyin bilmirəm, nə verib, nə verməyib. Polisdə mənə Elməddin Məmiyevin, müstəntiqin hansı ki iştirakı ilə 221-in 3-ü iş açılıb, hansı ki onların heç birisi olmayıb. Hansı ki orada yazılıb ki, mən onun həyatına getmişəm, qaynına xəsarət getmişəm, amma hansı ki orada Miri Şovramin dekabrın 31-i üstümə hücum çəkib, məni onu əvvəldən planlayıb ki, qaynı özü qardaşı döymək üçün gəliblər, mənə xəsarət də getiriblər. Və həmin vaxtı Miri Şovramin atdığı ağac qayın nə deyib, qayının başını deşib, aparıb onu da ekspertin, Cəlləbad rayon ekspertinin köməyi ilə onu da yazdırıb mənim əyğıma. Əyğıma indi bu dəqiqə mən, yenə deyirəm, 2 ay yarımdır mən yollardayım. Bax, bu qoca kişi, qoca arvad, polisə, prokurora, məhkəməyə, icra hakimiyyətinə getməkdən bezmişəm. Mən bu günləri, inanırsınız, yanıb kənd yeri, bax, bir iş yeri yox. Bu kənddə bir dənə, yəni nə məntəqə yox, nə məktəb yox, nə heç bir idarə yoxdur ki, orada bir nəvə. Hamımız burada bu kişinin pensiyası ilə dolanırıq. Bu qoca kişinin pensiyası ilə mən 8 baş ailəni dolandırıram ki, bir də təsərrüfat saxlayıram. Hansı ki, bu günləri saxladığım təsərrüfat mənim yollarda xərclədikim, ora bura xərclədikim pulu, satsam hamısını ödəmir. Qalmışam belə. Uşaqlarımla icra hakimiyyətinə getmişəm. İcra hakimiyyəti, yenə deyirəm, hamısı icra hakimiyyətinin qəbul. Mən bu günləri icra hakimiyyətindən danışa bilərəm ki, icra hakimiyyəti məni belə söyüdü, belə döydü. Amma bu mən bir vətəndaşam, insanam. Mən 2 dəfə qəbulunda olmuşam. Yəni, mənə xoş münasibət göstərib. Hətta aparmışam mənim uşaqlarımı bu gündə görüb icra hakimiyyətindən nə bilim, yazıqları gəlib bəlkə də aparıb, paltar da alıb. Mən o icra onunla yerimi əkə bilməmişəm, sağ olsun icra hakimiyyət demişəm ki, imkanım yoxdur, mənə toxumluq bığda da verir. Mən icra hakimiyyətini dairəcəm, yenə deyirəm, mən haqsız adam deyirəm, mən öz haqqımı bugünə qədər tələb eləmişəm. İcra hakimiyyəti köməklik göstərib, amma onun kömək göstərdi ki, köməklik bu gün məni hansı ki düşdü ki, bu vəziyyətdən çıxış yolu deyil. Cəllabad rayon polisinin rəisi Polad Qarayevin qəbulunda olmuşam. O da tapşırıq verib ki, o hansı ki tanıyırlar, hamısı tanıyır Şovramin kimdir. Çünki tək məndən şikayət gedməyib ki, bu kəndin 50% adamı Miri Şovramin tərəfindən təhqir olunub. Bununla nə qədər şikayət olunur? Ört bastır eləyirlər, baxmırlar ondan sonra, nə bilim, bu adam elə sanki elə bil ki, onu bunu şərləmək üçün yaranıb və də ki, mənim əlimdə sübut da var, hansı ki, Məlik Qasım kəndində bir dənə atasız uşağı şərləyib, onu saxladıq o qadın 20 gün həbsdə də yatıb və mən bütün faktları deyirəm ki, bu polis idarəsində, prokurorda, məhkəmədə bunun işləri araşdırılsın. Əgər mən bugün cinayətkaramsa, mənim bugün səhərləri ayın onu məhkəməm olacaq. Məhkəmə olacaq. Mən hansı ki şərlənmişəm, mən xahiş eləyirəm və tələb eləyirəm Ədliyyə Nazirindən, Hüquq Şöbəsindən, Prokurorluqdan, ondan sonra Daxili İşlər Nazirindən bu işə bir göstəriş versinlər, gəlsinlər, demir mən onun həyatində getmişəm, sübut eləsinlər, mən öz cəzamı çəkməyə hazıram. Əgər bu günləri mən Cəllabad rayonunda yaşayıramsə, məni bu günləri ən yaxşı demiyorlar ki, Cəllabad rayonu polisi, prokuroru məhkəməsi tanıyır da. Çünki mən cinayətkaramsə, mənim orada işim olmalıdır, mənim hansı ki orada qeydiyyatda olmalıyım ki, bu kimdir? Mən bu günə qədər 47 yaşım var, bir dənə adamdan münaqişəm olmayıb. Hansı ki, demiyorlar ki, 15-20 məhkəməsi olan Miri Şovramin dəfələrlə ondan bundan bütün adiyyatı orqanlar onun əlindən bezib.
Torpaq şöbəsindən mütəxəssis gəlib, təhqir olunub burada Mirşov Ramin tərəfindən. Bələdiyyə deyir ki, Şəriyev səni tutduracam. İcra nümayəndəsinə deyir, Şəriyev səni tutduracam. Polisdən gəlib mənim hansı ki yerim əkmədim keçənləri yerimi əkdirəcəkdi. Ona deyib ki, səni belə şəriyəcəyəm, belə bundan pul alıb sana, o da gəlmədi. Yəni bu adam tanınırsa niyə onun belə deyə, onun şərinə mən düşməliyəm və yollarda hələk olmalıyam. Bax, qışdır. Bu 4 uşaq gələcəyin əsgəridir. Bunlar yarı qarın ac, yarı qarın tox. Hələ qış indi girib. Mən bunları nə ilə dolandıracam? Bir yerdən gəlirim yox. Ailəm işləmir, özüm işləmirəm. Qoca kişi, qoca arvad. 8 nəfər ailə üzü 1 il 6 ay Allaha rəvadır. Hansı ki tanınan bir insan ki bu insan bu yolun quşudur. Bu insan bu şərlə məşğuldur, böhtanla məşğuldur. Onu müdafiə edərəm mən yolda nətər deyim, belə ömrüm günüm çürüsün. Xahiş eləyən bütün adiyyatı orqanlardan göstəriş verilsin, dəqiq araşdırma aparsın. Cəllabad rayon məhkəməsi, hər yerdə Cəllabad məhkəməmdir. Məhkəmə bir qərar verdi, məni atdı içəri. Belə deyək də, şərin qurbanı oldum, getdim. Bu uşaqlara kim baxacaq? Bu arvada, bu qoca kişiyə kim baxacaq? Bunu fikirləşir adiyyat orqanlar. Yelə deyir ki, get kim nə qayr eləsin? Bu ölkənin yiyəsi var, bu ölkənin qanunları var, bu ölkənin... Bu ölkənin gözəl ölkədir, amma bu gözəl ölkədə niyə imkan vermirlər? Niyə tanınan insan bu böhtancıdır, müdafiə olunur? Mən xahiş eləyəm, onun haqqında bir tədbir görülsün, ciddi tədbir görülsün və biz rahat yaşayaq. Mən bu günləri bizi görünə hala salıblar. 4 şərrənmişəm, bu günləri mən yenə deyirəm, tutula da bilərəm. Mənim kəndimdən hamı şahiddir ki, mənim orada günahım yoxdur. Bir nəfər mənim hansı demir ki, bu adam bu işi görməyib. Niyə qorxusundan? Niyə görə? Niyə qorxu? Bu hamıya qapı tapşırıb ki, mənim məhkəmədə adamım var, prokurorluqda adamım var, polisdə adamım var. Deyə sözdə onsuz mənə hesab eləməyəcəli. Deməli, mən bugün şərlənəcəm və bugün hansı ki mənim kəndimdə onun tərəfindən təhqir olunan adamlar bu günləri çıxıb deyə bilmiş ki, bu yazıq adam, benav adam, xəstə adamdır. Bu adam 12 il mən yer xəstəsi olmuşam. Bu adam adam döyə bilməz, bu adam kimisə üstünə hücum çəkə bilməz. Amma demirlər, çünki etibarları yoxdur. Bəlkə də qorxurlar ki, gedərəm, səhərləri yenə ona hesad eləməyəcəklər, biz şərə düşəcəyik. Mənim düşmüşəm, Allah haqqı balaq, onun fikri mənim oldu. Deyəm, o tutursa bunları kim saxlayacaq? Mənim əmələ gələn, mənim 4 dənə nəvəm müharibədən çıxıb gəlir. Mən onların yanında idim hamısını. Ondan sonra mənim nədən deyim, mənim qardaşlarım, qardaşım uşağı, nəvələrim hamısı hökumətin qulluğunda durub. Bunlar da səhər duracaq. Mənim üstümə yabı ilə gəldi. Anı da olsun Allah, bunun hayına qasıydım onu. Yabı ilə gəldi mənim üstüm. Qızı tutdu yaxamdan, belə silkələdi, əlin atdı, üzümü cırdı. Mən qoca arvad, 88 yaşım var, mən ona gücüm çatardı. O qarşı tərəf, yəni Ramin. Elli malımızı, heyvanımızı tökdü, mən də haya qaçdım, gördüm uşağın qıçından qan tökülür. Qız oradan gəldi, telefonu sindirim, gəldi mənim yaxamdan tutdu belə silkələdi, əlin də atdı, sədələdi. Ondan sonra töküldülər dərənin arasına. Bu heç bu gələ bilmədi. Gəldi orada, yabı ilə mənim üstümə cümdü. Yabanı çıxdı qoluma. Ondan sonra özü orada təhqir elədi. Ondan yenə dünən də məhkəmə edirsin ona. Özümü təhqir elədi. Mənim bunları kim saxlayacaq? Mən əmələ gələnə qardaşım gedim. Hamısı müharibədə ölüb. 4 dənə nəvəm getdi, zaten yaralandı gəldi. Hökumətində yardım eləyə hamısına. Başı o dönüm, azarı uyalım. Bu iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun, sağlıqla qalın. Sağ olun.